İki məşhur xanımı nədənsə bir-birini deyəsən heç sevmir. Biri şairə, digəri isə rəqqasə. Yəqin anladınız ki, söhbət Nazilə Səfərli ilə Fatimə Fətəliyev arasında olan qalmaqaldan gedir. Bu iki məşhur arasında qalmaqal sosial şəbəkədə başlasa da, deyəsən münasibət getdikcə daha da ciddiləşir. Şonyusun müxbiri hər iki tərəfi axtarıb, tapıb. Məsələ ilə bağlı sual vermək istəyib ki, bir-birlərinin adını eşidən məşhurların dilindən elə sözlər çıxıb ki, gəl görəsən. Fatimə xanıma dəstək olmuşam əlbəttə. Onda mən xanada vardım. Fatimə xanım xanada yoxdur. Elə rəqqasə idi. Fatimə xanım xanada yoxdur. Elə rəqqasə idi. Sanki belə olmalıymış, hamının ona borcu var. Sanki belə olmalıymış, hamının ona borcu var. Xınanı sadəcə qazanç məqsədi ilə istifadə edən insanı heç məclisə aparmaq özü düzgün deyil. Güclü reklamlar eləyibdir və insanlar inanıb ki, bu yaxşıdır. Şov biznesin iki məşhur xanımının qalmaqalı aylardır tükənmək bilmir. Gah efirdən, gah da sosial şəbəkə vasitəsilə bir-birinə söz atan iki xana təşkilatçısı rəqqasə Fatimə və şairə Nazilə Səfərli bu dəfə Show News-da üz-üzə gəldi. Qarşı tərəfin adını eşidən məşhurlar ən kəskin sözlərdən istifadə edirdi. Sanki belə olmalıymış, hamının ona borcu var. O adam haqqında danışmayaq, çünki mənə maraqlı deyir, mənə maraqlı deyir. Şairə Nazilə Səfərli ilk olaraq xına məclislərinə bu işdən başı çıxmayanların monopoliya yaratmağından giləyləndi. Əslinə kökünə söykənməyən, ən birinci, xınanın dərinliyinə vara bilməyən, xınanı sadəcə qazanç məqsədi ilə istifadə edən insanı heç məclisə aparmaq özü düzgün deyil. Təbii ki, hər qazanın öz qapağı olduğu kimi, hər insanın öz müştərisi var. Elə insan var ki, onun heç bir xına ilə əlaqəsi yoxdur, amma güclü reklamlar eləyibdir və insanlar inanıb ki, bu yaxşıdır. Bu da təkrarsız bir gündür. Təkrarsız olduğu üçün də yəni o səhvə gərək yol verilməsin. Mən demirəm, hamı məni aparsın, əstağfurullah, yox. Heç hamı məni aparsa, mənim dadım duzum qalmaz. Mən elə belə. Nazilə Səfərli bu işin yaradanı olduğunu dilə gətirdi. Dəbə salmaq mənim niyə öhdəmə düşüb? Mən heç bir şeyi gözü yumulu etmirəm. Əgər mənə deyilibsə ki, xına gecəsi etmək lazımdır, mən bu gecəni etməmişəmsə, mən gəlib belə gözümü bağlayıb ora girə bilmərəm. Mən oturmalıyam, alimlərlə diskusiya aparmalıyam, işin kökünə varmalıyam, sonra onu Nazilə sayaq etməliyəm. Səmimiyyətimə inanırsınızsa, heç kimi xınasını izləmirəm. Səmimiyyətimə inanırsınızsa, heç kimi xınasını izləmirəm. Fatimənin adını eşitdikdə isə daha emosional danışmağa başladı və ona bu sənətdə ilk dəstəkçisinin özü olduğunu bildirdi. Fatimə xanıma dəstək olmuşam əlbəttə. Fatimə xanım birinci dəfə xonça dükkanı açdı, rəqqasə Fatimə olaraq. Xonça dükkanı açdı, xonça dükkanını açandan sonra xeyirli olsuna getdim və ona dedim ki, onda mən xanada vardım, Fatimə xanım xanada yoxdur, elə rəqqasə idi. Mən dedim ki, Fatimə xanım, gəl sənə bir dəstək olum. Sənin dükkanında mən xınamın reklamını çəkim, xonça dükkanının reklama geçsin. Ardınca da bir dənə süni xına yaxdı eləyək, rol oynayaq, gəlinimiz rəqqasə. Məsələn, onu reklam eləyək, buradan olsun, sən də qabağa get. Şairə rəqqasəni yekəxanalıqda ittiham etdi. Mənə biri belə eləsəydi, hər gün ona dua eləyərdim. Bilmirəm, edirmi, dua mı edir? Çox sağ ol, dedim. Xeyir demədi. Heç nə demədi. Sanki belə olmalıymış, hamının ona borcu var. Show News olaraq rəqqasəmizdən də məsələ ilə bağlı münasibət öyrəndi. O, Nazilə Səfərlidən heç nə öyrənmədiyini deyərək qarşı tərəfi cavab atəşi ilə susturdu. O adam haqqında danışmayaq, mənə maraqlı deyir onların fikirləri də. Ona heç kimdə deyə bilməz ki, mən Fatiməni öyrətmişəm. Nazilə xanım sonra gəldi də, yəni. Nazilə xanım sonra gəldi də, yəni.